Şamaxıda 3-cü üzüm və şərab festivalına start verilib. Festivalda həm yerli, həm də xarici istehsalçıların məhsulları təqdim edilir. Ümumilikdə 23 şərab evinin iştirakı təmin olunub. Festivalın ilk günü nə ilə yadda qalıb? Növbəti sujetimizdə. Şərab bir bizdə, bir də ingilisdə. Halbuki təkcə ingilislər yox, elə bir çox xarici vətəndaşlar da Şamaxıdakı üzüm və şərab festivalına üst tutublar. Çox möhtəşəm festivaldır. Burada olmaqdan zövq alırıq. Çox dadlı şərablar var. Bu festival barədə dünən xəbər tutdum və qaçıra bilməzdim. Tez bilet tapıb bura gəldim. Müxtəlif şərabları dadmaq üçün əla fürsətdir. Burada olmaqdan çox məmnunam. Azərbaycan şəraplarına üstünlük verirəm. Mütləq bir neçəsini özümüzlə evə aparacaq. Azərbaycanda turizmin bir çox sahələri inkişaf edir. Son illər qastronomiya turizminə də maraq artır. Bu festivala gəlməkdə məqsədimiz yüksək keyfiyyətli şərablarımız haqqında daha çox məlumat əldə etmək və xarici qonaqları buradakı məhsullarla tanış etməkdir. Ölkəmizi bu sahədə daha da tanıtmaq lazımdır, çünki Azərbaycan şərabı Qafqazın ən dadlı şərabıdır. Yerli və xarici sahibkarlar da öz məhsullarını qonaqlara təqdim etmək, yeni əlaqələr qurmağa imkan qazanırlar. Bugünkü festival da Azərbaycan şərablarının ixrac olmasına çox böyük köməkli eləyir. Həmçinin Azərbaycanın keçmiş ənələrə sadiq üzümçülüyünü, şərabçılığın inkişafının davam etdirilməsində və həmçinin xaricdə təqdim olunmasına çox böyük köməklikdir. Azərbaycanın şərab istehsalı sahəsində çox qədim tarixi var. Bu çox vacibdir. Bizim şərab zavodumuz növbəti illərdə yerli və xarici növ şərablar istehsal edəcək. Azərbaycan şərabçılığı doğrudan son illərdə çox inkişaf edib və dünya bazarına çıxarılası bir çox şərablarımız var və çıxarırıq. Bu festival getdikcə daha da maraqlı olur. Bu il mən şərabın istehsalındakı artımı müşahidə edirəm və istehsal olunan şərab yüksək keyfiyyətlidir. Əgər siz də yerli məhsullarımızın dadına baxıb keyfiyyətinə əmin olmaq istəyirsinizsə, hələ gec deyil. Festival sabah da davam edəcək. Fidan Mahmudova, Elçin Tağıyev, Orxan Qayıbov, ATV Xəbər.